Ən böyük arzun nə idi? Velosiped. Velosiped. Bəli. Çox sağ ol. Buyur. Əyləş. Bax necədir. Bəyəndin? Bəli. Superdir. Əzizlərim, deməli, bax bu atasız övladımızdır. 12 yaşında, 13 yaş. 13. 13 yaşında məktəbdə də 2 ildə məktəbə getmir, işləyir, çay satır, anasına, bacısına baxır. Bacısını oxudur. Bax bu yaşda. Və bunun istəyini, velosiped istəyini biz eləməyə bilməzdik. Allah bütün yaxşılarımızı qorusun. Allah bütün xalqımızı, millətimizi, dövlətimizi var eləsin. Bax bu videolar ibrətamizdir. Bu videolar maarifləndiricidir. Bu videolar hər kəs üçündür ki, insanların o belə deyim, ürəklərindəki o bəzi daşlar, kərpiclər qırılır. Və əsası da insanlığın ölmədiyini yenə də görürük. Var olasınız. Sağ olsunlar. Allah səni qorusun. Hamısı. İnşallah böyüyəndə maşın alarsan. İnşallah.